Mən heç dinləməmişəm Elkiz bəy. Hara gedirəm bu arvad mənim qalağımı kəsədə. Bir dəqiqə. Bu ərin dedi ki, girdin içdi, nə yemişdi yazıq? Bəlkə zəhərlənib. Heç nə yeməmişdi. Elə ac-ac gəzirdi, öyrəndi. Yemişdi, yəni ondan zəhərlənəsi deyir də. Bəlkə içkidən ona pis vərdişi var idi. Yox, içki yəni onu kətdə hamı tanıyır. Bəs nə diagnoz qoydular bu adamı? Heç nə də qoyub deyim. Mənim oldu. Rəhmətə gedib əsas. Aşağı Toz rayonu aşağı quşu gəldi. Kimin evində, harda, məclisdə? O elə bir hardasa getirib, elə bir məktəbin arxasında onu qoyub qaçıblar. Onu bəlkə öldürüblər onu? Bilinmir də Elgiz bəy. Biz istədik, atam tərəf gələlə, astaradan gəldilər, töküldülər. Hə. Dedilər ki, biz ekspert gətirək ki, bunun ölümü bildirək. Qaynanam dedi ki, yox, mənə düşmən lazım deyil, apar basır bunu. Aa, görür, evlahı. Yəni, o işıq haqqı, yəni bunu bütün kət indi də danışır. Elə şey olur. Ki, onlar bilir ki, onu qoymadılar şey eləməyə. Polis həkim gəldi, dedi ki... Əksinə onun marağında olmadı ki, mənim balam. Niyə rəhmədə getdi? Həkim gəldi, dedi, ölübdü onu safarım, basırım, mənə düşmən lazım deyir. Qaynanam dedi. Qaynanam dedi, bütün millətin içində. Oğlu ilə anası münasibəti necə idi ki? Heç yaxşı deyirdi. Ona görə də deyir ki, bu olsun. Bir dəqiqə.